Dövlət Baytarlıq Xidməti tərəfindən 2019-cu il üçün nəzərdə tutulan tədbirlər planına uyğun epizootiya əleyhinə profilaktika işləri Gədəbəydə də davam etdirilir. Rayon Baytarlıq İdarəsinin əməkdaşları cari ilin birinci rübündə fərdi və fermer təsərrüfatlarında yetişdirilən 42 min iri buynuzlu, 2000 baş təkdırnaqlı heyvanlarda qara yara xəstəliyinə qarşı peyvənd olunub. 2645 sahibli ev itləri quduzluğa qarşı vaksin olunub. Bununla belə təhlükəli infeksion xəstəliklər sinifinə aid olan nodulyar dermatitə qarşı 8000 baş iri buynuzlu heyvan peyvənd olunub. Brusilyoz xəstəliyinə qarşı seroloji müayinələrin aparılması məqsədi ilə 4000 baş iri buynuzludan qan nümunələri götürülərək Tovuz Zona Baytarlıq Laboratoriyasına göndərilib. Hazırda rayon ərazisində 45300 iri buynuzlu, 233000 xırda buynuzlu heyvan saxlanılır. Aparılan profilaktik tədbirlər nəticəsində epizootik vəziyyət sabitdir. Biz ərazilərimizdə də, yaşayış məntəqələrimizdə tədbirlərin aparılmasına dair lazımi elanlar vurmuşuq. Həmin elanlar əsasında tədbirlər davam etdirilir. Ola bilir bir başqa kətdə hardasa baytar həkimləri tədbir aparılarkən bir yaşayış məntəqəsində kimisə bir heyvanı xəstələnir, qəflətən həkimi tapa bilmir və yaxud da yaşayış məntəqəsindən biraz zor olduğuna görə rayon baytarlıq idarəsindən müraciət edirlər. Dərhal biz idarənin baş mütəxəssislərindən, eləcə də sahənin həkimlərini dərhal oraya göndəririk. Həmin baytarlıq xidməti keyfiyyətli aparılır.